Bakı Olimpiya stadionundan Heydər Əliyev prospektinə keçid və müxtəlif səviyyəli yol qovşağının açılışı olub. Açılışda Prezident İlham Əliyev iştirak edib. Dövlət başçısına məlumat verilib ki, yol qovşağının inşası zamanı geniş miqyaslı tikinti quraşdırma işləri görülüb. Tunel və yan yollarda sutkanın qaranlıq saatlarında təhlükəsiz hərəkət etmək üçün işıq dirəkləri qoyulub. İki nasosxana quraşdırılıb. Tikinti sahəsinə düşən kanalizasiya və rabitə xətləri köçürülüb. Prezident İlham Əliyevə məlumat verilib ki, yollarda tıxacların azaldılması məqsədi ilə layihə çərçivəsində Heydər Əliyev prospektində Sabunçu yol qovşağından Böyükşor yol qovşağına dək olan hissədə təmir tikinti işləri aparılıb. Ümumilikdə bu işlər Sabunçu yol qovşağından şəhər mərkəzinə doğru olan istiqamətdə 3 hərəkət zolağında aparılıb. Görülən təmir tikinti işləri zamanı yol ayrıcında quraşdırılmış ərifətli dəmir tirlər və köhnə səki daşları sökülərək kənarlaşdırılıb, yeni səki daşları düzülüb. Prezident İlham Əliyev sükan arxasında əyləşərək yolu özü sınaqdan keçirib. Qeyd edək ki, bu layihənin icrası yarana biləcək tıxacların qarşısının alınmasında mühüm rol oynayır. Belə ki, Ziya Bünyadov prospekti istiqamətində gələn avtonəqliyyat vasitələri Böyükşor yol qovşağına daxil olmadan, metronun Koroğlu stansiyasının qarşısından keçmədən yeni avtomobil tuneli ilə Ziya Bünyadov prospektindən Olimpiya kəndi istiqamətinə və oradan Bakı Olimpiya stadionunun arxa hissəsində salınan yoldan və tuneldən istifadə etməklə hava limanı istiqamətinə hərəkət edəcəklər.